Düzdür, Elmar Bey, biz görüntüye baktıkta bizim için təcrübli olan yeni bir yer yoktu. O bakımdan Sədərə xaricində. Tovuz da her zaman ateşe tutulurdu. Kəlbəcərdə, Şuşada, Xocavənddə. Tovuzun iki kendi, Kəlbəcər, Şuşa və Sədərək. Bunlar hamısı bir-birilə qarşılıqlı sıx əlaqədədir. Sədərəkdə ateşkəsin pozulması Türkiyədəki zəlzələ ilə bağlı düşünürlər ki, Türkiyə hal-hazırda başı zərzələyə qarışıb, bölgədə hər hansı bir təxribat vasitəsilə Azərbaycanın həmişə olduğu kimi Zəngəzur dəhlizi istiqamətində bir bağlantı, bir siqnal işıltısı verirlər ki, yəni bu istiqamət də erməni birləşmələrinin və yaxud dünya qlobal cüzlərinin və yaxud Ermənistanı dəstək verən havadarlara bir siqnaldır, bir güc göstəricisidir. Amma biz qeyd edək ki, Şuşada baş verən ateşkəsin pozulmasından bir müddət öncə Qəssab general Samvel Babayan Xankəndinə gəlmişdir. Və bundan öncə deməli, Vitali Balasanyanın oradan bilirsiniz ki, vəzifədən uzaqlaşdırılmışdır. Qisas məqsədi də gəlmişdir. Və bu fonda da Alagöz istiqamətində, yüksəklik istiqamətində Rusiyanın təlim keçirilməsi və ateşkəsin paralel aldığında pozulması hamısı bir-birinə zəncirvari əlaqədədir. Yəni, Azərbaycan 44 gündür vətən müharibəsində regionu elə bir reallıq gətirib ki, artıq Zəngəzur dəhlizi dünyanın enerji, logistik, humanitar bir yoluna çevrilmişdir və buna görə burada çox diqqətə çəkən maraqlar var. Yəni bu qərar onda maraqlar var dediniz. Maraqlar, qəbul maraqı var. Rusiyanın da maraqı var, Ermənistanın da maraqı var. Yəni onda bu maraqları nəzərə alsaq, atəş əmri kimdən gəlib? Atəş əmri kimdən gəlib? Kimlər ki, bizim dədə-baba torpaqlarımızda istər qızıl mədənlərimiz var bizim Xankəndi istiqamətində, istərsə də bizim Alasar istiqamət dədə-baba torpaqlarımızda olan qızıl mədənlərimizi istismar edən Avropanın insarçı dövlətləri var ki, baxın, Almaniyada var orada, Fransada var və digər dövlətlər də var ki, onların da Avropa İttifaqı missiyasında öz qrupları var. Yəni, elə maraqlı məqam ondan ibarətdir ki, o qruplar var, Almaniyadan var, Fransadan var, jandarmlar var, həmin missiyanın tərkibində nə oldu ki? Belçikadan var, hansı ki, Belçikada həmin o mədənlərin istismar etməsində müqaviləsi var, hansı ki, bizim, deməli, çaylarımız zəhərlənir və ona görə mütləq şəkildə bunların Ermənistanı dəstəkləməsi heç də humanitar məqsəd daşımır, burada mənfəət məqsəd daşır və 30 il ərzində də bizi dondurulmuş vəziyyətə salmaqla ki, bu məsələ BMT-nin qəbul etmiş qətnamələrə həyata keçirilmirdi. Bunun arxasında duran həm də bizim zəngin qızıl mədənlərimizi 7 əlvan metal, onun içində mis də var, onun içində gümüş də var, brünz də var, magneziyum da var ki, qızıl da var ki, onların daşınması ilə aparılırdı və 44 günlük vətən müharibəsində Azərbaycan bir mənalı təbii sərvətlərinə də sahib çıxdı. Ateşkəsi qeyd elədiniz, 52 gün ateşkəsi yox idi. 54 gün. 54 gün. Baxın, biz qismən həmin dəhlizin humanitar istifadəsi üçün açıq elan etdik. Çox güman olunur ki, həmin humanitar maşınlarda, avtomobillərdə həmin ateşkəs Şuşada, məsələn, Şuşa istiqamətində ateşkəsi pozanlara olunan yardımların təsdiqini tapır.